bətləsinə cavabət. Bir mənalı şəkildə. Yəni gəlir, görürsən ki, adi bir insan, çox adi bir insan. Ağzına çı yerişindən, duruşundan, oturuşundan, sözündən, söhbətindən görürsən ki, bunun kökündə bir bəylilik, bir xanımlıq var. Doğrudur. Və bir neçə nəsil öncədir. Heç sözünün xəbəri yoxdur bəlkədə. Və onun yenə dərim cin bucuq bir mənalı şəkildə həm elm təsdiq edir, həm həyat göstərir, həm də yaşadığımız həyatda özümüz görürük. Gen insamanın böyük hissəsini xəstəliyində də rol oynayır. Xəstəliyin irilməsində, ötürülməsində. Görürsüz xərçəx xəstəliyi soruşanda deyir, irsi xəstəliyin də var mı, atanda, ananda, babanda, nənəndə, kimdə xərçəx var? Eləcə də bu ağayanalıqda, eləcə də mədəniyyətdə, kübarlıqda, maneyrada, manevrada bəli... onlar yenə deyirəm kasıb ola bilər həmin adam bu gün. Bu bəyin Ancaq o kibarlığı mümkün deyil onu dəyişmək. O yerişi dəyişmək mümkün deyil. O insanlara sevgiyi, hörməti dəyişmək. O bəylər bu bəylərdən deyildi. Bizalımızda da o bəylər başqa bəylər idi. Yəni bəy ə, ətrafında xeyli insana çörək verirdi, onları qidalandırırdı, xeyli dərəcədə ədalətli bölgə aparırdı. Dünyaya görüşünü təbliğ eləyirdi. Bəli, yetişdirirdi, dünyaya göndərirdi, oxusunlar, gəlsinlər. Elə-belə olmuyor ki, elə-belə Zeynaləddin Tağiyev rəhmətlik adını tarixə yazmadı. Hər birimizin ürəyimizdə bir heykel qoymadı. Yəni o bəylər sırasında Üzeyir bəyin adı var. Təbi, təbi. Yo, mən onu niyə onu dedim? Bəylər Hüseyn Cabidin adı var. Niyə onu dedim? Mən Zenadın tağiyev Zenadın Tağiyev Qasım idi. Neftdən varlandı. O bəylərin evladlarını Əsl... onları yolladı. Yəni onlara yox idi. Onların hamısını sürmüşdülər. Elmə təhsilə getdi. Elmə edilmə. təhsilə getdi. Heç qız məktəbi açılmadı o Bəl. dövrdəki. Hansı ki Türkiyə bilirsiniz də o vaxt bəlkə biz aktyorlara gülləyiblər bütün bu gülləliyində də yəni ki bizdə həmişə cahillik həmişə də olub və o dövrdə daha dərin olub. İndi bu gündə yəni orada qız məktəb açmaq. Bəli. Hər şey, qız məktəb açdı, iş yerləri açdı, təhsil yəni bütün sahələrdə tək bir sahədə yoxdur, yenə deyirəm. Niyə onu cəzalandırmadılar? Nərmanov yox, onu qurtardı Nərman Nərmanov. O Nərman Nərmanov da oxutmuşdu hamısını. Amma yeri bax görün, ruhu indi yəqin ki burdadır iknan alışət ruhu önəmli söhbətlərin olan yerdə olur. Yəni indi koronavirus dövründə də elə zənlabunu təbiə bir çox bizim varlı insanlara nümunədir. Bəli. Nümunədir. Bu tarixdə qalmaq üçün, yaşamaq ben, ben, üçün rəhmət qazanmaq Millet üçün. Bu gün gözəl, bu gün gözəl bir şans və i̇şte görürük, o insanlar elə siz də adınızı çəkirdiniz bəzilərinin. Görürsüz ki, bu insanlar bu gün Bakiyədəflər o musiqiçi qardaşımızı yaşadıblardı. Bəli. Yenə də deyirəm ee insanların elini tutmaq, bu gün qapçımaq, çıxmaq böyük bir səvad. Böyük bir səvaddır. O çıqaldı Şamilə xanıma mən oxuduğu mahnını məni hələ də özümdə deyiləm. Çünki yaşadı onu. Aşağı indi siz də, yəni hamımız diqqət mə, o mahnının yaxşı oxuduğu kimdə yaşadı? Yaşatdı. Özə bugun bir çətinliklə dədir. Bir <laughs> mümkün deyil. Çünki hər birinin öz dəniz tamımız gözəlliyi rəksi, hərəkəti, boyu, puxunu, yaraşığı onu tamamlıyırdı. Cəmilə xanım o mahnını yaşatdı. Mən birbaşa da heyran oldum. Vaqif Şəliyevdir, Vaqif Şəliyevdir və iki mahnı tutdu. Yəni mən hər zaman özü bilir, bizim daimi görüşümüz olur, oturuşumuz olur. Qovarlıq var ha, onda da zövqündə seçdiyim mahnılardan birisi oldu. Bilirsiniz də, e, sağ olun. Yahudilər heç vaxt şəhirdə olmamışlar, bilirsiniz də. Ha, məlumdur. Onların iki yer var olmadıqları yer əsasən. Bir İngiltərədə, yəni Böyük Britaniyada bir. Yox, yox, şəhər. Orda var, amma tam onlardadır. Azərbaycan ya, yo, ya, yo. Yo. Yo, yok, tane... yo, da deyir ki, yox. Yox, Azərbaycanda yoxdur, elə dünyada yox böyük bir xanə. Yox, Azərbaycanda Kürdəmirdə də yoxdur. Böyük Britaniyədə kifayət qədərdilər. <laughs> Şeydə soruşurlar e, orda qəddiyən də şəhirdədir, şəhir olan yerdə Yahuda nə edəcək? Yani, Onca olmazsın. <laughs> Buların hamısı halimdir. Gəlir qəbulumuza Camran bəy. O evet. dəqiq Məhsulatı istəyirəm ki, suallar başlayacaq. Gərək sualda səfəy yol verməsək, <laughs> sualda səfəy yol verdim, getdi. Suala da sualın cavab verəcək. Hə, və təbii ki, bu gün alim qardaşımız ilə Dəniz xan da gəldilər. Çox gözəl bir mahnı seçimi, gözəl mahnı idi, gözəllik ifadədi. Və ona görə də bu gün sizə təşəkkür edirik. Yaxşı gündür, yaxşı gündür. Təşəkkür edirik. Bu ağır gündə DJ-imiz Məmmədova da təşəkkür edirik. Çox gözəl. Və sizə xüsusi təşəkkür edirəm. Çünki niyə dər səhrada e, gül ətir, orman düzəldir. Dən səfir, dən biçir xırman düzəldir. Dərtlərə mincürə dərman düzəldir insanın ürəyi gözəl olanda, insanın e. ürəyi. Siz böyük gözəl ürəyiniz var. İnanın ki, mənə ləzzət eləyir ki, musiqi, bir harmoniya, heykal təraşdığı, rəsm, mədəniyyəti və musiqinin içindəki çalarları e, göstərmək, inanırsınızmı? Çox adamlar ilk dəfə eşidir. Çünki hər sahə gedir, sosial şəbəkə ilə götürür. Bizim kökümüzdən gələn bu hisslər ki, dediyiniz kimi cahar, cahil, sey cahı baya atışıra. Mümkündür bunu tutmaq mümkün deyil. Bu tarixi kim adamlar, tarixi bilən adamlar, musiqini bilən adamlar qoymalıdılar və inanın ki, ondan gözəl heç nə yoxdur. Öburlər gedəcək, qalan bunlar olacaq. Təşəkkür edirəm də. Sağ olun, mən sizə təşəkkür edirəm. Yəni indi qonaqlarımızın e, hamısı barəsində danışdıq, Kamilə barəsində bir kişi gəlmə sözü deyib, sil onu dinləyək biz. E, Cümən eləyirəm ki